Ölkədə Prezident İlham Əliyevin Azərbaycan Respublikasının konstitusiyasında dəyişikliklər edilməsi haqqında referendum aktı layihəsini Konstitusiya Məhkəməsinə göndərməsi məsələsi müzakirə mövzusu olaraq qalır. Yeni Azərbaycan Partiyası İcra Katibinin müavini Siyaviş Novruzov bildirib ki, ümumiyyətlə demokratik ölkələrdə prezidentin səlahiyyət müddəti 4 ildən 7 ilə qədər olur. Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimli isə hesab edir ki, İlham Əliyevin prezidentlik müddətini 5 ildən 7 ilə qaldırmaq, özünə hakimiyyətini istədiyi vaxt ötürə biləcək birinci vitse-prezident təyin etmək, prezident seçilmək üçün 35 yaş məhdudiyyətini ləğv etmək istəyi ölkədə de-facto mövcud olan qeyri-məhdud ailə hakimiyyətini qanunləşdirmək cəhdidir. Əgər bir ölkə rəhbərliyi konstitusiyaya dəyişikliklər etmək istəyirsə, bunun üçün ictimai-siyasi ehtiyac olmalıdır. Azərbaycanda isə biz belə bir ehtiyacın olduğunu görmürük. Bunun seçkiləri monitoringi və demokratiyanın tədrisi mərkəzinin rəhbəri Anar Məmmətli Azadlıq Radiosuna bildirib. Siyasi şərhçi Zərdüşt Ərzadə isə BBC açıqlamasında konstitusiyaya edilən əlavə və dəyişikliklər Əliyevlər ailəsinin hökmranlığının uzadılması məqsədini güdür deyə bildirib. INS Şirkətlər Qrupunun prezidenti Vahid Mustafayev və qurumun baş direktoru Mir Şahin Ağayevin izahatları alınıb. Onlar Baş Prokurorluğun Ağır Cinayətlərə Dair İşlər üzrə İstintaq İdarəsində izahat veriblər və daha sonra sərbəst buraxılıblar. Bildirək ki, ötən gün Rabitə və Yüksək Texnologiyalar Nazirliyi və Hüquq Mühafizə Orqanlarının əməkdaşlarının iştirakı ilə INS-in server və texniki otaqları möhürlənib. Şirkətin baş direktoru Mir Şahin Ağayev APA açıqlamasında bildirib ki, Fətullah Gülən INS-in əməkdaşına əlahiddə bir müsahibə verməyib. Bu bir mətbuat konfransı olub ki, INS-in əməkdaşı da digər jurnalistlərlə birlikdə burada iştirak edib. Lakin müsahibə ilə tanış olan şirkət rəhbərliyi bu mətbuat konfransına baxandan sonra və qardaş Türkiyədəki son olayları nəzərə alaraq onu efirə verməməyə qərar alıb. Milli Televiziya və Radio Şurasının sədri Nuşirəvan Məhərrəmli isə artıq INS-in lisenziyasının ləğv olunduğu barədə açıqlama verib və bu barədə məhkəmədə də iddia qaldıracağını bildirib. İyulun 19-da Bakı Ağır Cinayətlər Məhkəməsində Nardaran hadisələrinə görə həbs edilən Müsəlman Birliyi Hərəkatının sədri Taleh Bağırov, Azərbaycan Xalq Cəbhəsi Partiyası sədrinin müavini Fuad Qəhrəmanlı və daha 18 nəfərin məhkəməsi olub. Meydan TV əməkdaşının məlumatına görə keçirilən hazırlıq iclasında təqsirləndirilən şəxslərin anket məlumatları dəqiqləşdirilib. Bəlli olub ki, onların bir neçəsinin heç vəkili də yoxdur. AXCP sədrinin müavini Fuad Qəhrəmanlı məhkəmə iclaslarının tez-tez keçirilməsini istəyib. Orada bu istidə adam saxlamaq mənəvi işgəncədir deyə narazılıq edib. Sosial şəbəkədə Bakının Sabunçu rayonunda yerləşən 3 saylı şəhər klinik xəstəxanasına aid video yayılıb. Görüntülərdən də göründüyü kimi xəstəxanaya gətirildiyi bildirilən yaralıya baxan həkimin olmaması narazılıqla qarşılanır. Xəstəxananın qəbul şöbəsindən vətəndaşın adı və soyadı tələb olunur və bildirilir ki, əgər deyilməsə xəstə müayinə edilə bilməz. Orta yaşlı qadın isə yaralını küçədə gördüyünü və kimliyini bilmədiyini bildirir. Meydan TV hadisə ilə bağlı Səhiyyə Nazirliyinin mətbuat xidməti ilə əlaqə saxlayıb. Qurumdan bildirilir ki, hadisə 17 iyulda baş verib və heç nə video görüntüdə olduğu kimi deyil. Mahir Ələddinoğlu Əmraslanov içkili və yaralı vəziyyətdə xəstəxanaya gələrək əlindəki bıçaqla ona kömək etmək istəyən xadimələrə hədələyib. Yardım etmələrinə imkan verməyib. Sonradan o əməliyyat olunub və yüksək səviyyədə yardım edilir. Mahir Əmraslanov əməliyyatdan çıxdıqdan sonra etdiklərinə görə üzr istəyib. Hazırda vəziyyəti normaldır deyə məlumatda bildirilir. Şərq-Qərb Araşdırmalar Mərkəzinin rəhbəri Ərəstun Oruçlu Türkiyədə olanları hərbi çevriliş və yaxud dövlət çevrilişi hesab etmir və bunu siyasi baxımdan savadsızlığı adlandırır. Necə olur ki, çevriliş olur, qoşunlar Atatürk Hava Limanını mühasirə alır və bundan sonra prezidentin təyyarəsi oradan qalxır. Çevriliş olduğu halda bu qeyri-mümkündür deyə politoloq vurğuluyor. Bu arada Avropa İttifaqı Türkiyədə hazırda baş verənlərdən narahatlıq ifadə edib. Reuters-in məlumatına görə qurumun komissarı Günter Oettinger, Türkiyədə hərbi çevrilişə cəhddən sonra başlayan həbs və işdən çıxarılma dalğası ilə əlaqədar ölkəyə bu il vizası səyahət haqqı veriləcəyini təxmin etmədiyini deyib. Dövlət bir anda minlərlə hakimdən imtina edə bilməz, məhkəmələrin müstəqilliyə əsas elementi deyə Oettinger əlavə edib. Ermənistan polisinin patrul mühafizə alayının Erebuni rayonunda yerləşən binası ətrafında vəziyyət stabil olaraq qalır. Artıq 3-cü gündür ki, silahlı qruplaşmanın üzvləri bir neçə polis məmurunu girovluqda saxlayır. Qeyd edək ki, iyulun 17-sində bir qrup silahlı şəxs İrəvan ətrafındakı Erebuni rayonunda polis şöbəsinin binasını ələ keçirib.